Hər birinizi yenidən xoş gördük əziz tamaşaçılar. Süpermarket yenidən efirdədir və bu gün də gözəl və maraqlı iştirakçılarımız var. İnanıram ki, bu gün də sizinlə birlikdə çox əylənəcəyik. Və əziz dostlar, onu mütləq qeyd edeyim ki, siz də əgər gəlib süpermarketdə iştirak eləmək istəyirsinizsə, ekranda gördüyünüz nömrələrə mütləq zəng eləyin və gəlin həm əylənin, həm oynayın. Həm qazanın, həm də biraz dincəlin. Çox maraqlı olacaq və inanıram ki, bugünkü iştirakçılarımız da həqiqətən gözəl oyun nümayiş etdirəcəklər. İştirakçılarımızı dəvət etmədən öncə ötən həftədən qalibimiz var bizim. Yəni, ötən həftə Aydın Şirniyyatları bilirsiniz ki, hər veriliş siz tamaşaçıları da nəzərə alır, siz evdə əyləşə-əyləşə, hər biriniz 100 manat qazana bilərsiniz. Və bizim ötən həftə bir qalibimiz var. Qalibimizi dəvət eləmək istəyirəm. Bir neçə dəqiqədən sonra mən sizə tam hər şeyi izah eləyəcəm, əziz tamaşaçılar. Xoş gəlmişsən. Xoş bulduq. Adın nədir? İmam. İmam, lap yaxşı. İmam, harada qalırsan? Yeni Yasamalda. Yeni Yasamalda. Sən qalib gəlmişsən, yoxsa? Bəli. Əla, lap yaxşı. Necə oldu qalib gəldin? Yəni, efirdə baxırdın, yoxsa necə oldu, yoxsa Aydın Azərbaycan səhifəsindən izləyirdin? Efirdə baxdım, sual verdiniz, tez yazdım. Hansı sual idi? Aydın konfetlərin sözünü, şirin sözünü yazdım İnstagramda. Şirin sözünü yazdın Aydın Azərbaycan səhifəsində, İnstagramda və qalib gəldin. Bəli. Təbrik edirəm səni. Əgər qalib gəldinsə, qardaş, mən sənin 100 manatımı verim. Təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Nə sözün var? Sözünü deyə bilərsən, heç bir problem yox. İlk öncə ki, izləyiciləri, televizor qarşısında tamaşaçılar salamlayıram. Müsabiqəni təşkil etdiyiniz üçün təşəkkürümü bildirirəm. İştirakçılara da uğurlar diləyirəm. Çox sağ ol. Biz də sənə təşəkkür edirik. Harada oxuyursan? İnşaat kollecində. Hansı fakültə? Geodeziya və həritəçilik. Nə? Geodeziya və həritəçilik. Geodeziya və həritəçilik. Geodeziya. Bəli. Yaxşı. Uğurlar arzulayıram sənə. Təşəkkür edirəm. Minnətdaram. Xeyrə xəşliyəsən. Minnətdaram. Sağ olun. Var olun. Belə əziz tamaşaçılar, siz də qazana bilərsiniz evdə əyləşə-əyləşə. Çox sadə və çox rahatdır. Diqqətiniz məndə olsun. Biz bir balaca, yəni belə deyək, 5 nəfər yox, artıq bir neçə bizim izləyicilərimizi sevindirmək istəyirik. Çünki hər həftə biz 5 nəfərə hədiyə veririk. Yəni, ilk sualın cavabına ilk düzgün cavab verən 5 nəfərin hərəsində 100 manat verirdik. Amma bir az istədik dəyişiklik eləyək və hər kəs qazansın, daha çox izləyicilərimiz qazansın. Diqqətiniz məndə olsun. Bir neçə dəqiqədən sonra, daha doğrusu 15 dəqiqədən sonra Aydın Azərbaycan İnstagram səhifəsində sual, burada olan, bax, indi verəcəyim sual səslənəcək və o sualın altından tez o kommentlərdə cavabını yazırsınız. İlk birinci yazan 100 manat qazanacaq, ikinci və üçüncü düzgün cavab yazan 50 manat qazanacaq hərəsi, 4, 5, 6, 7, 8-ci düz yazanlar, yəni 4-cü, 5-ci, 6-cı, 7-ci, 8-ci düz yazanların hərəsi 20 manat qazanacaq, 10-cu düzgün cavab 50 manat, 50-ci düzgün cavab 50 manat və 100-cü düzgün cavab bizdən Aydın Azərbaycan şirniyyatlarından tam olaraq 100 manat qazanacaq. Əziz dostlar, çoxsaylı tamaşaçılarımız bizə yazırlar ki, nəyə görə məhz efir başlayandan 15 dəqiqə sonra sual səslənir. Daha doğrusu, bax, belə deyim, 15 dəqiqədən sonra 2 dəqiqə fasilə ilə səslənir həmən Aydın Azərbaycan səhifəsində həmən video qoyulur. Çünki, əziz dostlar, bu kənarda bizə baxanlar, kənardan izləyənlər ola bilər buradan dərhal cavabı yazsınlar və onda siz tamaşaçılar heç kim qalib gələ bilməyəcək. Ona görə biz məhz sizi düşünürük. 15 dəqiqədən sonra Aydın Azərbaycan İnstagram səhifəsində girin 2 dəqiqə fasilə ilə. Girin, baxın və gözləyin. Videoya paylaşan kimi sual orada səslənəcək və sualın cavabını avtomatik olaraq Aydın Azərbaycan səhifəsində həmən videonun altında yazın. Sualı mən burada səsləndirdikdən 15 dəqiqədən sonra. 2 dəqiqə sonra Aydın Azərbaycan səhifəsində paylaşılacaq. Hər birinizə təşəkkür edirəm və uğurlar arzulayıram. Biz gəldik, çatdıq. Ən maraqlı ana, çünki indi iştirakçılarımızı dəvət eləyəcəm və iştirakçılarımızla tanış olaq, sonra isə oyunlarımıza başlayaq. Bir daha nəzərinizə çatdırım ki, əziz tamaşaçılar,
Aydın Azərbaycan Şirniyatlarının baş sponsorluğuyla süpür markete bakırsınız. Eləsə iştirakçılarımız gəlsinlər marketimizi süpürsünlər getsinlər. Buyurun zəhmət olmasa. Gəlin. Sızmağı bacarmayan oda da bilməz. Buradan gir götür. Tez ol, tez ol. 4 dəqiqə ərzində nə qədər istəsəz yığa bilərsiniz. Yığın hələ. Yığın. Buraya, buraya. Ay dedem var. Mən tapardım. Hələ vaxtınıza çox var. Yo, onu götür. Artık perde yoktu, gel. Her iki komandanın yığdığı halı elan eləmək istəyirəm. Süpermarketin qalibi. Gəlin, xoş gəlmişsiniz. Sən dayan Əminin yanında. Burada dayanın. Ay, sağ olun. Siz də gəlin, zəhmət olsa yaxın gəlin. Sən adın nədir? Birini sən tanıyır. Dəryanur. Adı kim qoyub sənə? Anam və atam. Anam və atam. Lap yaxşı. Gözəl adın var, ay Dəryanur. Sən də sağ ol. İştirakçılarımızla tanış olaq. Birinci sizdən başlayaq. Buyurun. Məmmədova Tamila. Qızım Məmmədova Arzu. Lap ya, xoş gəlmişsiniz. Haradan gəlmişsiniz? Ağdaşdan. Ağdaş rayonundan. Ağdaş rayonundan. Ay maşallah. Ağdaş rayonundan baxın əziz tamaşaçılar. İzləyicilərimiz. Gəl, necə oldu? Yəni, harasa yazdınız, zəng elədiniz, necə gəldiniz? Biz bu verilişə baxdıq, izlədik və bu verilişə qatılmaq istədik, zəng elədik, düşdük. Əsl tamaşaçılar, siz də zəng edə bilərsiniz ekranda gördüyünüz nömrələrə və gəlib oyunumuzda iştirak edə bilərsiniz. Sizi tanıyaq. Avaşev Ülker. Ülker, siz? Abbasova Zibeydə. Abbasova Zibeydə. Bacı söz, qonşusu. Rəfiqəyim. Rəfiqəyim, laf yaxşı. Siz də xoş gəlmişsiniz, səhvalar gətirmişsiniz. İndi bu gün sizin fikrinizdə kim qalib gələ bilər? Hər kəs qalib gələ bilər. Hər kəs qalib gələ bilər, əlbəttə ki. Yəni, hamı gəlir ki, bir qalib gəlsin. Siz. Buyur. Uduzmağı bacarmayan, o da da bilmək. Oy, maşallah. Aha, biz uduzmaq. Gehdi TikTok'a bu söz. Gehdi TikTok'a. Görünə gözəl söz dedi uşaq. Uduzmağı bacarmayan, yəni qalib gələ bilməz. Nə deyirəm, onda oyunumuza başlayaq, yoxsa yox? Başlayaq. Hazırsınız? Bəli. Hazırsan sən? Bəli. Yaxşı, siz hazırsınız? Elə isə, əziz tamaşaçılar, birinci turumuza başlayaq. Birinci oyunumuz artıq hazırdır. Mən şərtləri qeyd edeyim, əziz dostlar. Şərtlərimiz çox sadə, çox rahatdır. Birinci, siz yarışırsınız, bir nəfər sizdən gəlir bura, bir nəfər gözləyir kənarda. Burada 3 dənə qab var, hər qabın içində müxtəlif, belə deyək, ya əşya var orada yazılıb, ya belə deyək, ərzaq var orada yazılıb. Götürdünüz, açdınız, baxdınız, bir nəfər. Burada nə yazılıbsa, onun şəkilini çəkirsiniz, o birisi görmür nədir. Şəkilin səkilikdə təxmin elədiniz və dəqiq tapdınız o nədir, gedib, gətirib gəlirsiniz. 4 dəqiqə ərzində mənə lazımdır ki, hər iki komanda nə qədər çox bacarır, o qədər burada yazılanlardan tapsın, gətirsin. Hansı qabdan da istəyirsiniz, götürün, yəni fərqi yoxdur. Kim haradan istəyir, götürsün. Bu qabları bir də əziz tamaşaçılar belə qarışdırmaq istəyirəm ki, yəni tam dəqiq, tam rahatçılıq olsun. Heç kimin ürəyində şübhə qalmasın. Birinci sizsiz. Kim şəkil çəkəcək? Siz. Yox, şəkili siz çəkəsiniz, düzdür? Ülkər çəkəcək. Dayanın burada. Siz zəhmət olmasa, gəlin buraya. Dəryanur, sən orada dayan. Orada, siz arabanın yanında. Baxın, burada vaxt sıfırdır. 4 dəqiqə vaxt verəcəm. 4 dəqiqə ərzində nə qədər çox bacarsınız, gətirin. Hazırsınız? Siz götürdünüz, üzünüzü bu yana döndərirsiniz ki, iştirakçı orada nə yazıldığını görməsin. Yalnız şəkildə görə bilər. Vaxt getdi, buyurun. Vaxt gedir, biraz cəl. Nə yox? Sıbağa? Balıq. Nə? Balıq. Gedin, gətirin mənə, ne deyirsin? Dəryanır, sən də get, hə, get. Hə, görə indi, hə, bu balığın pulları idi da. Amma yox, çəkə bilmirsiniz. İndi onu silə bilərsiniz. Silə bilərsiniz ki, növbəti. Və
Fərqi yoxdur, istəyir quru balıq olsun, istəyir diri balıq olsun, istəyir ölü balıq olsun, amma olsun, balıq olsun. Götür birini də. Aha, bir dənə gətirəm, gətsəniz bəs idi, nə qədər gətirmisiniz? Mən gətirməyə başlayacaq. Yaxşı, işdə olmaz, gəl, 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 bu yerə, gəl, bu yerə. Aha, ikincisini çəkin, görək bu nədir? Vaxt gedir. Ad deyin də nəsə? Zonti, üzrüm. Başqa bir şeysin. Ulduz. O nədir, mən də başa gedirəm. Nə, oxşun. Vaxtınız gedir, mənsu fərqi yoxdur. Salud, o nədir? Yağış, damla. Dəyişdirə bilərdim. Tabi, birini çəkdim bəs də. Dəyişdirə bilərdim. Hə, dəyişdir. Mən niyə dəyişdirəm? Ona özüm şəxsən baxacaq, görüm bu nədir. Mən də baxacaq. Hə, çəkdir. Ondan sonra bir də. Çaşdırmayın, çaşdırmayın. Gəmi, yox. Televizor, kreslo. Nə oldu da, qutardı. Şəkil çəkə bilmirsən, deyinə ki, mən şəkil çəkəm. Yox, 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 olmaz. Aha! Stakan, stakan. Aha! Stakan buradaydı. Bu dedili burada. Götür, götür, götür. Maşallah, maşallah götür. Vaxt azdır, biraz cəld olun. Dəyişə bilərsən. Vaxt gedir, bizim nəyimizə lazımdır, vaxtımız gedir. Vaxtlarına da baxın, gör nə qədər qalıb. Hə, mən bildim o nədir. Tur. Cəld, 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 cəld. Arabaya baxıram və vaxta baxıram. Hoppa! Tam 4 dəqiqədə gəlib çatdınız. Gəlin bura. Keçin yerinizə zəhmət olmasa. Deməli, 1, 2, 3, 4, 5, 6, hələ bir ikisini də oraya yerinə qaytardım, qoydum. 8 dənədən cəmi 3-ünün şəkilini çəkə bildin. 3-ünü bənzədə bildin. Başa düşdüm. Mən eləyim. İndi yaxşı, sən bir növbə gəlib çatanda sən eləyəcək. Və görək, siz nə edirsiniz? 1, balıq düz gətirmişsiniz. 2, soğan düz gətirmişsiniz. Və fincan. Deməli, 3-ü də düzdür. Və 3 xal, daha doğrusu 3 xalınız var. Görək, digər komanda bu işin öhdəsindən necə gələcək? İndi isə növbəti komanda artıq hazırdır. Ağdaş şəhərindən gəlmişsiniz. Buradan bütün Ağdaşa salam olsun, salamlarımızı göndəririk. Və görək, Ağdaş komandası bu işin öhdəsində necə gələcək? Əgər 4 dəqiqə ərzində 4 dənəsini tapıb gətirsəz, oyunu avtomatik dayandırırıq, yəni siz bu turun qalibi olursunuz. Yox, əgər ikisini gətirsəz məqlub olsunuz, üçünü gətirsəz, deməli, bu tur heç-heçə başa gələcək. Hazırsınız? Vaxtımızı sıfırladıq, baxın. Sıfır. Gəl zəhmət olmasa dayan burada. Yox, siz çəkəcəksiniz. Siz onda zəhmət olmasa burada dayanın, arabanın yanında. Burada neçə yazdır? Neçə? Neçədən sıfır var orada? Nə qədər sıfır var burada? Onda hazırsan. 3, 2, 1. Termos. Hə, mən bildim. Mən də bildim. Mən bildim. Nədir o? O nədir? İqruşka. Özünü çək, demək bu nədir? Ay, arı. Aha, bəs bu nədir onda? Bal. Bəs salam da. Uşaq arını da çəkib, balı da çəkib. Göstərə bilərsən bal aradadır, buradan deyə bilərsən yerini bilirsən. Mən indi deyə bilmirəm, ürəyim partlayır. Axı, mənim də ürəyim partlayır. Ağdaş komandası, nə oldu, nədir o?
Dedim başka cürü oxşadı. İstəyirsən başka şey seç. Mən bilirəm bilməyəcək. Qoy bunu deyim ürəyim farklı. Bak duz qabı yoxdur, duz. Duzun üstündəki şəkili seçdi. Duz qabını oxşatmadı axı. Duz karobkaları yoxdur, duz. Ha? Ha. Çək. Ay dedem var, mən tapardım. Nəyin üstündə belə şəkil var da bundan artıq nə deyim? Ay bilmədim. Heç nəyə oxşada bilmədim axı mən onu. Adın da yazır, adın ki başqa cür yazır. Bilmədim. Başqasını tez ol. Vaxtınız gedir, vaxtınız gedir. Tez ol. Bilmədim başqasını gedir. Nədir o? İqruşqadır o. Aha. İqruşqa deyəndə yəni oyuncaq. Sürə səbrəm çorrandı. Qız hər şeyi düz seçir. Adı nədir sənin? Arzu, maşallah. Mən məsələn bir dəfə belə işləsi görürəm ki, dəqiqsən. Sən heç də, sən heç. Ananas? Düzdür. Siz çatan kimi stop verəcəm. Gözləyirik. Biraz cəld. Stop. Vaxtı saxladım. Yox, bir dəqiqə. Vaxtı saxladım. Birinci bal idi. Balı düppədüz gətirmişsiniz. İkinci oyuncaq idi. Oyuncaq gətirmişsiniz. Üçüncü ananas idi. Ananas gətirmişsiniz. Siz 3 dənə gətirmişsiniz. Siz də 3 dənə. Siz də 4 dəqiqənin tamamında gətirmişdiniz, yəni üçüncünü. Üçüncü səfərə məsələn soğan idi sizdə. Sizdə isə üçüncü ananas idi. Vaxta baxırıq. Əgər görək, vaxt 4 dəqiqəni keçməyibsə, üçü də sayılır. Yox, vaxt 4 dəqiqəni keçibsə, ananası saymıram. Bu o demək ki, siz bu turun qalibi olursunuz. Dört dəqiqə 16 saniyə. Siz artıq burada ananas gətirməyə gedəndə 4 dəqiqəniz tamam olmuşdu. Nə eləmək olar? Bu hələ birinci turdur. Gəlin yerinizə zəhmət olmasa. 100 tozu. Üstünün şəkilini çəkir deyirəm. Şəkil üstünün şəkilini. Avtomat. Onu da yazıb ha, hamısını. Uşaq düppədüz eləyirdi. Üstünün şəkilini çəkdi, siz başa düşmədiniz. Duzu da düz seçdi, 100 tozunu da düz seçdi. Yəni, siz söhbət edin, biz istəyirsiniz, gedək. Ne eləmək olar? Bu hələ birinci turdur. Yəni, heç də belə deyək də, həvəsdən düşmürük, davam edin. Gəlin, yerinizə zəhmət olmasa. Həvəsdən düşmürük. Əziz tamaşaçılar, gördüyünüz kimi, iştirakçılarımızın hər həsində 4 dəqiqə vaxt verdik və 4 dəqiqə ərzində Ağdaş komandası 2 dənə, belə deyək, ikisinin öhdəsindən gələ bildi. Digər rəfiqələr komandası isə Dəryanurun komandası bu turun qalibidir. Təbrik edirəm və biz növbəti turumuza keçid alırıq. Əziz dostlar, Dünya Azərbaycanlıların Həmrəylik günü və Yeni İl münasibəti ilə Aydın Şirniyyatları sizi bir daha təbrik edir və bugün məhz bayram əhval-ruhiyyəsi daha da qaldırmaq üçün Aydın şirniyyatları, uduşları daha da çoxaldı və deyirik ki, bizi izləyən tamaşaçıların hər biri, yəni bacardıq qədər çox qazansınlar. Çox sadədir. Mən bir neçə dəqiqədən sonra sual səslənəcək. Sualın cavabını tapanlar, baxın, birinci, ikinci, üçüncü yerlər. Birinci yer 100 manat, ikinci, üçüncü yer hərəsi ayrı-ayrılıqda 50 manat, 4, 5, 6, 7, 8, 9-cu yerlər 20 manat, 10-cu yer 50 manat, 20-ci yer 50 manat, 30-cu yer 50, 40-cı yer 50, 50-ci yer 50, 60-cı yer 50, 70-ci yer 50, 80-ci yerin sahibi 50 manat, 90-cı yerin sahibi 50 manat və nəhayət 100-cü yerin sahibi tam olaraq 100 manat qazanacaq əziz tamaşaçılar. Bax, bir daha qeyd edeyim ki, Aydın Azərbaycan Instagram səhifəsinə daxil olursunuz. Orada bir neçə dəqiqələrdən sonra sual səslənəcək və sualın altında kommentariya bağlı olacaq. Çünki 3 dəqiqə ərzində sizlərə vaxt veririk ki, videoya tam baxasınız və sualın cavabını tam dəqiq biləsiniz. 3 dəqiqədən də sonra kommentariya açılacaq və dərhal cavabınızı yazın. Kim udar, halal xoş olsun.
bayramınız bir daha mübarək olsun və onu da mütləq yadınızda saxlayın ki, gələn həftə qalibləri, gələn həftə, özümüzə gələn həftə kimsə Aydın Şirniyyatlarından hər hansısa bir pul mükafatı qazansa, nə edirsiniz? İndidən həftə ərzində istənilən marketə gedirsiniz, oradan ən azı yarım kiloqram Aydın Şirniyyatları alıb çekini saxlayırsınız. Əgər qalib gəlsəz gələn həftə, o çeki təqdim eləsəz, nə qədər pul qazanmışsınızsa, iki qat artacaq. Sual çox qısadır və çox maraqlıdır. Sürünənlər sinifinə aiddir. Ekranda hal-hazırda görürsünüz boşlamaları. Doldurursunuz və düzgün cavabı kim tapsa, Aydın Şirniyyatlarından tam olaraq dediyim məbləği qazanacaq. Oyun çaparsın. Hə, artıq tamaşaçılarımız öz suallarını bildilər. Sürünənlər sinifinə aiddir. Çox belə uzun da adı var. Yerişi də maraqlıdır. Hə. Bir dənə şey var. Onu desəm hamı biləcək nədir? Qoy deməyim. Düzgün cavablar yazılsın. Siz hazırsınız bəs oyuna? Bəli. Bəs siz? Bəli. Birinci oyunun hal-hazırdakı vəziyyətdə, yəni məğlub olmuşsunuz. Ağdaşdan da bizi izləyirlər və mən bütün Ağdaş sakinlərinə demək istəyirəm ki, bizim iştirakçılarımız həqiqətən də çox həvəsli gəliblər və inanırıq ki, bu turun qalibi olarlar. Sözsüz ki, hər şey özlərindən asılıdır. Oyunumuzun şərtlərini sizə izah edirəm. 4 dəqiqə vaxt verirəm. 4 dəqiqə ərzində Neptun hipermarketdə gördüyünüz nə varsa, ən bahalı 7 dənə nə istəsəz qoyursunuz öz arabanıza. Siz də 7 dənə, siz də 7 dənə. Və bura gəlib çatandan sonra hər iki komandaya icazə verirəm ki, digər səbətdən, yəni siz, o biri komandanın səbətindən 2 dənə ən bahalı nə görürsünüzsə, onu götürür. O komandaya da icazə verirəm, sizdən 2 dənə nə isə götürsün. Sözsüz ki, yenə də ikisini buradan götürüb, ora qoyanda ikisini buradan götürüb, ora qoyanda, sizdə də 7 olur, sizdə də 7 olur. Və sonra toplanacaq qiymətləri. Ən çox qiymət hansı komandada olsa, bu turun qalibi həmin komandadır. Çətin deyil ki? Hey. Arzu? Hey. Dəryanur, bəli. Çətin deyil ki? Xeyr. Mən əslində sizə inanıram, ha? Dörd dəqiqə, bax, getdi. Aa, bunlar qaçdılar. Qılmasa, qılmasa, yox, qaç, yox, əli çəkmə. Əli çəkmə, əli çəkmə. Gir, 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 olacaq, buradan gir götür, tez ol, tez ol. Ən böyük karabkanı götür, gəl, tez ol. Mənə elə gəlir, əziz dostlar, hal-hazırda Aydın Azərbaycan İnstagram səhifəsində oyun başlayıb. Siz də girin, baxın, görün, bir sayın, görün neçəncisiniz, əgər düzgün cavab yazmışsınızsa. Çox maraqlıdır və hər kəsin ödənişi şəxsən bura gəlsəz mən təqdim edəcəm. Gəlməsəz bizim əməkdaşlar, daha doğrusu Aydın Şirniyyatın əməkdaşları sizin hədiyənizi, yəni mükafatınızı, pul mükafatınızı 100% ödəyəcək. Respublikanın harasından istəyirsiniz yazın. Ya kartınıza keçəcək hesabınıza, ya da ki, poçtla göndərərik, gələr gedib götürərsiniz. Xeyirli olsun kim qalib gəlibsə. Biraz cəld olun vaxtımıza. 40 saniyə qaldı. Vaxtınıza 15 saniyə qalıb, gəlin. Gəlin, 15 saniyə qalıb. Gəlin, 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 zəhmət olmasa. Bu nədir gətirmişsiniz? Olar, olar, olar. Stop! 4 dəqiqə tamam oldu. Bu sizin arabadır. Zəhmət olmasa. İndi dayanaq burada. Hələ saymıram ki, kim neçə dənə götürüb. Mən sadəcə olaraq arabaları zəhmət olmasa saxlayım burada. İlk növbədə
Hansınız istəyirsinizsə, onsuz oyunumuzun qaydasıdır. İki dənə götürməlisiniz. Götürəcəksən, əminim balası. İstəyirsiniz siz. Birinci gəlin bu komandanın səbətindən iki dənə nəsə istəyirsiniz, götürün, qoyun qırağa. Mən götürəcəm. Bunu. Bunu qoy yerə bir dənə. Yaxşı, götür. Götürdü. Yerə qoyun, yerə qoyun, yerə qoyun. İndi, bir dəqiqə üzr istəyirəm. Siz zəhmət olmasa, gəlin bu komandadan iki dənə götürün, qoyun kənara. Elə isə, əziz tamaşaçılar, indi hal-hazırda bizim əməkdaşlar ümumi bu komandanın, Ağdaş komandasının belə deyək, gətirdiklərini hesablayacaq və Rəfiqələr komandasının, daha doğrusu Dəryanurun komandasının gətirdiklərini hesablayacaqlar. Kimdə qiymət çox baha olsa, o da bu turun qalibidir. Elə isə hesablansın. Artıq qiymətlər hesablandı və indi hər iki komandanın yığdığı xalı elan eləmək istəyirəm. Hal-hazırda əziz tamaşaçılar nəticələri qeyd edeyim. Nəticələr belədir. 1-0 rəfiqələr komandası qalib gəlirlər. Bu turda əgər rəfiqələr komandası qalib gəlsə, bu o demək deyil, Ağdaş komandası məğlub olub 180 dərəcə çevriliş edə bilərlər. Çünki bizim bundan sonra siz qalib gəlsəz 2-0 olur, siz qalib gəlsəz 1-1 olur. Qoy, əvvəlcə qiymətləri deyim, mənim də ürəyim patladı. Görək kim nə qədər xal yığıb. Ağdaş komandasının belə deyək, gətirdiyi məhsullar hesablandı və ümumi toplam 196 manat 50 qəpik elədi. Hamısı bir yerdə, yəni 7-sinin hamısının cəmi 196 manat 50 qəpik elədi. Rəfiqələr komandası isə 338 manat 10 qəpik elədi. Bu o deməkdir ki, 2-0 siz hal-hazırda qalib gəlirsiniz. Ağdaş komandası, yenə də deyirəm, bundan sonra 2 oyunumuz var. Əgər 2 oyunu da siz ard-ardınca qalib gəlsəz, bu o deməkdir ki, 2-2 olacaq və biz həll-edici oyunumuzu oynayacaq. Yox, əgər bundan sonraki oyunumuzu da rəfiqələr komandası qalib gəlsə, oyunumuz bitir. Və bu günün qalibi rəfiqələr komandası olur. Çətin deyil ki, bundan sonraki oyunu Ağdaş komandası nəyin bahasına olur olsun qalib gəlməlidir? Mən qalib. Yaxşı, sən qalib gələrsən. Elə isə növbəti oyunumuz başlasın. Biz üçüncü oyunumuza hazırıq və iştirakçılarımız da hazırdılar. Əziz dostlar, mütləq qeyd edeyim, Aydın Azərbaycan Instagram səhifəsində daxil olun. Orada hal-hazırda yarışma gedir. Bəlkə siz yarışmanın hal-hazırda oraya qoşulsanız, bəlkə siz qalib olasınız. Çünki orada müxtəlif pul uduşları var. Çünki Aydın Şirniyyatları sizi də düşünür ki, siz də evdə otura-otura qazana biləsiniz. Hazırıq oyuna. Siz hazırsınız? Yəni, mən görürəm ki, artıq belə deyək də... Deyirsiniz ki, daha neyini, 2-0 uduruq. Mübarizə aparmaq lazımdır. Mən yenə də qeyd edirəm. 180 dərəcə oyunu dəyişə bilərsiniz və bu oyunun qalibi ola bilərsiniz. Tək bu mərhələnin yox, ümumi bugünkü günümüzün qalibi ola bilərsiniz. Oyunumuz çox sadədir, əziz dostlar. Hər komanda bir dənə hərif səsləndirəcək və o həriflə başlayan bizim Neptun hipermarketdə nə var gətirə bilərsiniz. Amma bir şeydən iki dənə sayılmır. Eyni tərkibli şeydən də, məsəl üçün, adları başqa-başqa olsa, başqa firmanın məhsuludur, başqa firmanın məhsuludur, adları başqa-başqa da olsa, yəni sayılmayacaq. Yalnız bir məhsuldan bir dənə gətirə. Amma meyvə, hər meyvədən gətirə bilərsiniz, çünki meyvənin tərkibi eyni deyil. Hərəsi bir cür. Necə? Buyur. Hansı hərfi seçirsiniz? S. S hərfi. Siz? Q hərfi. Q hərfi. Yəni, qeyd edeyim, bunu mütləq qeyd eləməliyəm, çünki Q və Q eynidir. Çünki elə şey var ki... Seçə bilərik. Necə? Əlbəttə ki, seçə bilərsən. Amma mən hal-hazırda öz düşüncəmə görə
S hərfiyle başlayan şey çok geldi mene. Ola bilər de. Ola bilər. Mən nə istəyirəm? İstəyirəm ki, kimsə qalib gəlsin burada. Hazırsınızsa başlayaq. 4 dəqiqə vaxt verəcəm. 4 dəqiqə ərzində kim seçdiyi hərflə başlayan məhsullardan daha çox gətirsə, bu mərhələnin qalibidir. Elə isə vaxt getdi. Biz gözləyirik. 4 dəqiqə ərzində nə qədər istəsəz yığa bilərsiniz. Görək, sonda necə olur. Sarık. Buraya. Hanı kaldı. Git. Oradaydı o. Kaldı şuradaydı. Burada ya. Buraya. Hələ vaxtınıza çox var. Gel, onu gətir. Adı fərqi yoxdur, gəl. Vaxta nə qədər qalıb? Vaxtımıza hələ bir dəqiqə var. Getmə, getmə, gecikdik, bəsdir. Yığın hələ, yığın. Bir dəqiqə qalıb axı. Yığın. Həbi, və sonra kü. At, konfeti də, konfeti də at. At. 10 saniyə qalıb, artıq gəlin yerinizə. Vaxt bitdi, gəlin. Qorxum çatmayaq. Vaxt bitdi. Tam sakitçilik. Bundan sonra nə götürsəsə sayılır. Deməli belə. Biraz burada yer eləyim. İki dənə karandaş. Bu bir sayılır. Diqqət. Bunu düzəldim. Karandaş. Bir. Kukuruz. İki. Bu nədir? Kəpənək var orada. Bilərsiz sayılmır o. Mən seçmişəm. Bu kəpənəkdir. Bir dəqiqə zəhmət olmasa. Kəpənək gətiriblər. Üç. Kişmiş gətiriblər. Dörd. Ana, bir dəniyə göstərmişəm. Bu nədir? Necə? Şokolat. Yox, bir dəniyə yox. Konfet sayılır, sayılmır. Sayılmır. Ağa, şokoladdır. Yox, konfetdir o. Şokoladdır. Ey, yox mənim. Bu nədir? Kasa. Kasa. Balaca kasadır, kasa kimi qeyd edirik. Deməli, 1, 2, 3, şişmiş 4, kasa 5, kəsmik 6. Kəsim çoxdur. Yaxşı. Kalbasa, 7. Kağız. Kağız, həm də konvertdir, amma kağız. Kağız, neçə 7? 8. Kələm, 9. Kivi, 10. 11. Kartof, kartoşka, kartof, 11. Yer kökü, kök, 12. Ya da K hərfi, da bunu da saysaq daha nə oldu, K hərfi gətmiş. Xeyr, sayılmır. Bunu da... Bu nədir, buna görə gətirmişsiniz? Xeyr, sayılmır. Şokoladdır. 12 və... Kabaçok. Buna... Kabak deyirlər, yoxsa nə deyirlər buna? Çünki mən Kabaçokun başqa adını eşitməmişəm, tam səmimi. 13. Zəhmət olmasa. Deməli,
Su. Bir. Bir. Süt. İki. Sayılır. Sırgalar. Üç. Sayılır. Sip. Boyun bağıdır. Sayılmır. Üçdür hələ ki. Smetan. Xamadı. Bəli. Elə də elə deyil. Sayılmır. Bu nədir? Suxarik. Dörd. Dörd idi. Bir dəqiqə. Buna nə deyirik? Bizim də Azərbaycanda nə deyirlər? Suxari. Mənə elə gəlir. Neçə idi? Dörd idi. Bu dörddür. Su bir. Sırğa iki. Süd üç. Bu dörd. Sabun sayılır. Beş. Sumaq altı. Bir dəqiqə. Bu nədir? Bu biberdir. Yox, bu... Sarı kök bilib götürmüşük. Sarı kök bilmişsiniz, səhv götürmüşsünüz. Altı idi. Sala, yeddi. Sarımsaq, səkkiz. Soğan, doqquz. Saat, on. Sarı kök, 11. 11 oldu. Sirkə, 12. Salfet, yəni nəm salfet, Predonun nəm salfetləri, 10. 3, bərabərə gəldi. 3. Hə, bu oyun əslində 13-13, yəni belə bir şey mən görməmişdim, belə bir şey olsun ki, 13-13 olsun. Belə əziz tamaşaçılar, gördüyünüz kimi 13-13 oldu bu mərhələdə hesab. Bu o deməkdir ki, biz əvvəlcədən qeyd edelim ki, 2-0 rəfiqələr komandası qalib gəlirdi. İndi biz hər komandaya məcburuq heç-heçə olduğuna görə bir xal verək. Bir xal veririk, olur 3-1 və bundan sonra bizim bir oyunumuz qalır. Həmən oyunumuzu biz oynasaq, Ağdaş komandası qalib gəlsə, yenə hesab olur 3-2 və rəfqələr komandası qalib gəlir. Mənə elə gəlir, artıq oynamağa ehtiyac qaldı. Sözsüz ki, indi burada bir komanda qalib gəlməlidir, fərq eləm bir Ağdaş komandası və yaxud rəfqələr komandası. Amma əsas odur ki, əziz tamaşaçılar, oynadıq, düzdür, bir az səsli küydə olduq, nə bilim, bir az narazılıqlar elədik, neynədik, neynədik. Amma əsas odur ki, sağ-salamat gəlib oyunun sonuna çatdıq. Bu o deməkdir ki, bugünkü günümüzün qalibi rəfiqələr komandasıdır. Təbrik edirik sizi və bugünün də mükafatı məhz sizindir. Təbrik edirik. Ağdaş komandasına da dərin təşəkkürümüzü bildiririk. Gəldilər, iştirak elədilər. Özdə az yol gəlməmsiniz, düz Ağdaşdan bura gəlmişsiniz və bir də buradan bütün Ağdaşı salamlayıram və bizi izləyən Ağdaşdan kim izləyirsə onlara demək istəyirəm ki, inanın ki, Ağdaşdan gələn komanda həqiqətən də bugün canfəşanlıq elədi və çox gözəl oyun göstərdilər. Bir daha gözəl oyuna görə sizə təşəkkür edirəm, minnətdarıq və inanıram ki, məyus olmazsınız. Mən bura əsas udmaq üçün yox, bir maraq üçün gəlmişdim. Hansı maraq üçün? Elə bugün üçün belə maraq üçün gəlmişdim. Təşəkkür edirik sizə, var olasınız. Əsas odur ki, gəldiniz, siz də buranı gördünüz və bizi izləyən tamaşaçılar da gələ bilərlər. Ölkəmizin harasından istəyirlər, gəlsinlər. Gözümüz üstə yerləri var. Nə vaxt istəsəz, gəlin, oynayın və siz də süpermarketdə qalib gəlin. Sizi də təbrik edirəm. Uğurlar arzuluyuram. Bugünün qalibi sizsiniz. Təşəkkür edirəm, çox sağ olun. Siz də sağ olun. Mən düşünürəm ki, düzgün oyun getdi, ədələtsizlik olmadı. Yəni, mən bəyəndim. Mən də çox bəyəndim. Vaxt azlığı daha çox həyəcan, daha çox adrenalin yaşatdı bizə. Daha çox ləvazimatlar, ərzaqlar və ya
yığa bilərdik, amma yenə də tələskənlik, yenə də çox maraqlı oldu. Çox sağ olun, əziyyətinizi halal edin. Bu həyəcanı onlar da yaşasınlar. Burada olmasalar bilməzlər. Çox həyəcanlı veriliş, çox həyəcanlı oyun keçdi, çox maraqlı. Televiziyada izlədik, ATV kanalında bu verilişi. Çox xoşumuz gəldi, bəyəndik və bu verilişə oyuna qatılmaq istədik. Bizim bura gəlməyimizin səbəbi tək udmaq deyildi. Təəssüfləmədim, heç uduzduğuma görə də. Vaxtımızı keçirdik, maraqlı. Yəni elə siz də gələ bilərsiniz. Sonda istəyərdim ki, bir Dəryanur, sən gəl gör Əminyana, Aysol. Mənə dedilər ki, sən yaxşı mahnı oxuya bilirsən. Oxu bir dənə qulaq asaq. Mərhaba, bayanlar, baylar. Gösteri birazdan başlar. Sahnədə bir yıldız var. Oyunculukla aldı Oscar. Kendisi kibirli biri, dengesiz ama sihirli. Baktın mı kalırsın onda, aklında patlar bir bomba. Bir bildiğimiz vardı, konuşuyoruz burada. O şimdi Cinderella, özündesin Cinderella. Kararlı ama zararlı, hep atarlı bir muamma. Yüzünden maskesiyle gülümsüyor hafifçe. Kıskanırdım görsem o da Alison. O şimdi Cinderella, özünde Cinderella. Kararlı ama zararlı, hep atarlı bir muamma. Yüzünde maskesiyle gülümsüyor hafifçe. Kıskanırdım görsem o da Alison. Ay maşallah. Teşekkür ederiz. Sağ ol, var ol. Belə tamaşaçılar, bu günlük süpermarketimiz sona çatdı. Nəzərinizə çatdırım ki, Aydın Şirniyyatlarının baş sponsorluğu ilə süpermarketə baxdınız. Təşəkkürümüzü bildiririk həm sizə, həm də bizi ekran qarşısından izləyən bütün tamaşaçılarımıza. Sağ olun, gələn həftə eyni vaxtda, eyni kanalda görüşərik. Sağ olun.